Vaxtınız xeyir olsun, dəyərli tamaşaçılar, bütün Azərbaycan sevdalıları, xoş gördük sizi. Güney Azərbaycan televiziyasına baxırsınız, efirdə Quzeydən Güneyə verilişidir. Bugün Güney Azərbaycanda doğulan, şeirləri dillər əzbəri olan Mirzəli Möcüz Şəbüstəridən danışacaq. Studiyamızın qonağını təqdim edirəm, Sakibə xanım Ələsgərova. Güney Azərbaycan ədəbiyyatının tədqiqatçısı, eyni zamanda Mirzəli Möcüz Şəbüstərinin də tədqiqatçısı, araşdırıcısı. Xoş gəlmişsiniz. Xoş gördük. Gəlin elə oradan başlayaq. Şəbüstərinin uşaqlığından, doğulduğu ailədən, həyatından. Mirzəli Möcüz Şəbüstəri çox kasıb bir ailədə dünyaya gəlir. Uşaqların sayı artıq dolanışıq çox pis vəziyyətdə. Bu təkcə Şəbüstəri ailəsinə aid deyildi. Şəbüstərdə yaşayan bütün insanlar çox pis vəziyyətdə yaşayırdılar. Əhalinin sosial vəziyyəti çox ağır idi. Heç bir iş yerləri yox idi. Təsərrüfatları normal vəziyyətdə deyildi. Biraz torpaq sahəsi o da imkanların əlində idi. Bəylərin, xanların, mülkədarların əlində idi. Ona görə də Şəbüstər cəmatı məcbur olurdu. Uşaqlar, gənclər biraz böyüyəndən sonra başqa ölkələrə, başqa şəhərlərə gedirdilər. Xüsusən də Şəbüstərdə yaşayan cəmatın əksəriyyəti gedirdi İstanbula. O vaxt, burada, üzr istəyirəm, daha çox türklər mi yaşayırdı, yəni Azərbaycan türkləri? Bəli, Şəbüstər qəsəbəsində yaşayan insanların əksəriyyəti Azərbaycan türkləridir. Yəni, Cənubi Azərbaycanlılar. Yəni, bu Cənubi Şimal... Şəraitdə daha çox elə bizim soydaşlarımızın... Bizim soydaşlarımız. Çox üzr istəyirəm, bu Cənubi Şimali ifadələrini işlədirik biz bu istilahları, amma... Bəzən doğru saymıram bunu. Bütün Azərbaycandan insan danışmaq istəyir, amma məcburuq. Bu, siyasi məsələlərlə bağlı olan bir şeydir, yüzillərin hadisəsidir. Amma orada yaşayanların əksəriyyəti bizim Cənubi Azərbaycan soydaşlarımızdır. Elə Möcüzün ailəsi də sırf təmiz bir şəkildə Azərbaycanlı ailəsidir, türk ailəsidir. Və onların da dolanışığı elə həmən cəmatın, xalqın, elin dolanışığı səviyyəsində idi. Ona görə məcbur oldu ki, atası övladlarını İstanbul şəhərinə göndərsin. Orada dəftərqələm satışı mağazasında dükan yazırlar. Orada kitabda dükan şəklində gedir. Dükanında işləyir. Əvvəl böyük qardaşı gedir, sonra 16 yaşından Möcüz gedir İstanbul şəhərinə. Və məktəb ləvazimatı satmaqla məşğul olur. Amma İstanbul mühiti Möcüzün formalaşmasında çox böyük rol oynayır. Evə çörək pulu göndərirdilər öz yerində. Eyni zamanda özlərinin dünya görüşünün formalaşmasında bu mühitin böyük rolu olubdu. Zaman-zaman əraziyə, yaşadıqları yerə də qayıdırlar. Amma təkrar İstanbula qayıtmalı olurlar. Əlbəttə, bu sosial vəziyyətin ağırlığından rəli gələn bir şey idi. Bəli, o vaxtı mən bildiyimə görə, yəni mənbələrdən oxuduğuma görə, atası da dünyasını dəyişir və qardaşları onu çağırır İstanbula. Bəli, birisi bundan böyük qardaşları İstanbulda əvvəldən bu işlə məşğul olurdular. Bu ticarət işi o dərəcədə, əlbəttə, bəzən söhbətlər gedir ki, bunlar ticarətlə məşğul idi, vəziyyətləri yaxşı olardı, amma... Belə deyildi. Ailədə yaşayan insanların sayı çox idi, ehtiyac çox idi. Bir dəftər qələm satışı, məktəb ləvazımatı satışı dükkanından yox, özlərinə məxsus olub. Əlbəttə, böyük ticarətçi də demək olmazdı, kiçik ticarət deyə, kiçik ticarətlə məşğul olurdular, öz gündəlik sosial vəziyyətlərini idarə etmək üçün bundan istifadə edirdilər və bu məcburiyyət qarşısında olan bir şey idi. İstəyərəkdən, bilərəkdən öz torpağını, vətənini tərk etmək fikri deyildi. O ailə vətənpərvər bir ailə olubdu, öz vətənini sevən bir ailə olubdu. Səhv eləmirəmsə, elə Şəbüstəri İstanbuldan gələndən sonra,
İranla İstanbul'u müzakirə edir sosial durumunu hər iki Türkiye'nin ve İran'ın ve ondan sonra artık yaradıcılığa başlayır ve o müqayisəni de elə öz şehirlerinde verir. Bəli, verir belə bir şey çünkü bilirsiniz nə tərdir, dinə münasibətdə İranda bilirsiniz kitirəlik var idi, şiə sünni haqqı sabı var idi. Bu şeyler insanların ümumi giyimine de nəzarət edirlər. Gerek ayakkabının tabanını əzəsən, giyəsən, əbanı çiğninə atasan, cəmiyyət içərisinə bu şəkildə çıxasan. Üstəlik də İstanbul kimi mərkəzi bir şəhərdən gəlibsənsə, özünü tək, lazımlı bir şəxs kimi, önəmli bir şəxs kimi göstərmək üçün bu yəni bu adətlərə əməl eləməlisən. O vaxt möcüz yazırdı ki, çün yetişdin vətənə, açma dəhanın dedilər. Dinmə, danışma və tərpətmə zəbanın dedilər. Qoy 5-10 tük çənəvə, oxşat özün şeyələrə, eyibdir burada qolun, geymə əbanın dedilər. Əba o çiyninə atdığı geyim formasıdır. Möcüz düzdür, buna kinayə ilə yanaşır. Biraz da ola bilər ki, bunu bədiləşdirir, poetik baxımdan bir qədər mübaliğə də qatır. Amma orada adətlər çox fərqliydi. Xüsusən bilirsiniz ki, İranda elə indi də o vəziyyətdədir. Din pərdəsi altında insanları demək olar ki, çox sıxışdırırlar, çox təzyiq altında saxlayırlar. Baş qaldırmasın, öz yaşayış səviyyəsinin mahiyyətinin səbəblərini anlamasın, başa düşməsin. Buna görə də cəmaatı çox sıxırdılar. Ümumiyyətlə, xurafat ağır vəziyyətdə idi. Cəhalət üstünlük təşkil edirdi şəbislərdə. Cəmaatın çox şeydən xəbəri yox idi. Vəziyyət çox ağır idi. O vaxt da möcüz, axı deyirlər ki, nədir, bayatı şifahi xalq edibiyyatının bir janrıdır. Amma biz bunu tarixən görmüşük, həm Saraşıqda, həm Şah İsmail Xətaidə, həm Məhəmməd Hüseyn Şəhriyarda, Cənub Azərbaycanın nəhəng şairi 20-ci əsrin. Və möcüzdə də bayatılar var idi. O bayatılarda xalqın o sosial vəziyyəti, savadsızlığı, xurafat daha geniş şəkildə öz əksini tapırdı. Məsələn, deyir, oxur Urus qadını, bilir elmin dadını. Bizim hacı kişilər yaza bilmir adını. Ne bilir, sadə? Çox sadə bir dildə, amma qəzəllərinin dili biraz ağırdır. Onun xeyli qəzəllər var. Ne bilir, Sabirin yaradıcılığını xatırladır? Bəli, var. Sabirdə də, sadə dildə var. Qəzəl janrıda, klasik şiir janrıda, əlbəttə onun hər özünə məxsus olan xarakteri, xüsusiyyətləri var. Buna ağırlıq deməyək. Elə janrın, həmən üslubun forması belə idi, strukturu, quruluşu bu şəkildə idi. Və yaxud avtomobil yürüdü, toz aləmi bürüdü. Arvatlar baxdı, dedi, bu cinli ya pəridir. Bax, burada xalqın o geriliyi, xurafata inanması, yəni elmsizliyi, savadsızlıq. Mən sizə bir söz deyim, Cənubi Azərbaycanda bu hadisə 1823-1828-ci illər hadisəsidir, siyasi məqamlara biz girməyək. O vaxtdan Cənubi Azərbaycanda Azərbaycan dilində məktəb olmayıb. Ta ki, 1940-46-cı illərdə bilirsiniz ki, orada bir mühit yetişdi. İnqilabi Demokrat Hərəkat formalaşdı. Seyid Cəfər Pişəvərinin başçılığı ilə bir illik hökumət yarandı. 45-46-da bir il yaşadı qan içində. Bizdə qara yanvar necə elə? Qan içində boğuldu. Onlarda qar var idi. Bizdə yenə biraz ötüşdü. Qar yox idi yerdə. Dayı, qan içində boğulanlar donuf qara yapışmışdı. O vəziyyəti hökuməti ləğv elədirlər. Bir də Azərbaycan dilində bir dənə məktəb olmayıb. O Pişəvəri dövründə məktəb açıldı, bir il yaşadı, bağlandı. Bəli, universitet açıldı. Ondan sonra universitet açıldı, bəli, orada nədir, mədəniyyət evi açıldı, teatr binası yarandı, çox şeylər oldu. Çox hadisələr, çox şeylər. Bu barədə mənim böyük bir elmi monoqrafiyam var. Və doktorluq dissertasiyamda bu mövzuda da işlədim, müzakirədən keçdi. Məhz həmən dövrün tədqiqi ilə bağlıdır, 41-46-cı illərin tədqiqi ilə bağlıdır ki, həmin dövr ictimai siyasi mühit və ədəbiyyat məsələləri ilə bağlıdır. Bu yaxınlara qədər Cənubi Azərbaycanda məktəblərdə Azərbaycan dili kəlməsini işlətmək mümkün olmuyor. Və bir neçə il bundan əvvəl çox ağır mübarizədən sonra həm Cənubi Azərbaycanların, həm biz Cənubi Azərbaycan tədqiqatçılarının hər yerdə deyirdik, kongreslərdə, simpozyumlarda, tədbirlər olurdu, görüşlər olurdu, özümüz gedirdik, mən tədqiqat işimlə bağlı çox əlaqədə olmuşam onlarla. Axır ki, Azərbaycan dili dərslərini
əcnəbi dil dərsi kimi tədris eləməyə başlayıblar yavaş-yavaş. Həştədə, belə üzr istəyirəm, həftədə 1-2 saat, 2 ya 3 də ola bilər. Elə bil ki, bizdə ingilis dili, hələ ingilis dilinin saati çoxdur, rus dili o, duyaq ki, həftədə 2 saatdır. Azərbaycan dilini, azərbaycanlılar əcnəbi dil kimi, azərbaycanlılar oxuya məktəblərdə tədris eləyirlər. Əlbəttə, bunu mən bir şad xəbər kimi deyirəm, amma çox qorxunçdur. Həqiqətən qorxuşdur. Azərbaycanlı olasan, öz dilini, öz məktəbində əcnəbi dil kimi öyrənəsən. Yəni, amma sizə bir söz deyim, Cənubi Azərbaycanlılar çox iradəli, möhkəm xalqdır. Biz elə özümüz, hamımız o uzun illər dilini unutmadı. Dilini, demək olar ki, fars dilin içərisində əriməyə qoymadı. İmkan yaratmadılar. İndi onlar öz evlərində də, öz sosial mühitində də, Azərbaycan dilində danışırlar və bizlə əlaqələri olur. Ayrı-ayrı Azərbaycan dili studiyalara gəlirlər, tədbirlərə gəlirlər. Hələ onların aşıqları eynən bizim kimi. Onların deməyim, elə bizim aşıqlar. Öz, demək olar ki, mədəni səviyyəsini, öz keçmişini, öz mentalitetini əməlli başlı qoruyublar. Söhbət dildən düşdü, elə şəbhüslərinin yaradıcılığında dil məsələsi də önəmlidir. Həm də səhv eləmirəmsə, o bütün yaradıcılığını doğma dildə dələmə alıb. Şeirlərinin bəzilərində, xüsusən qəzərlərində fars sözləri var. Bu, qeyri-ixtiyari olmalıdır. Çünki bu adamlar farsların... Burada da yazanda, hər janrda. Farsların içində yaşayırdılar. Qəzər janrıda bir növ o dilə tələb yönlü olub bir müddət. Orta dövr klasik ədəbiyyatda da bu var, qədim dövrdə də var. Dil hökmran olan yerdə məcburdur ki, təsir olsun. Amma ana dilində yazı yaratdı mövcüz. Ana dilinə böyük hörmətlə yanaşdı. Onun ana dil haqqında çox sayda şeirləri var. Çox da deməyim, belə orta səviyyəli. Anan təlim edən dildə adlı bir şeir var hətta. Şeirlərin əksəriyyətində o məsələyə toxunur. Burada ayrıca adlandırır. Amma orada cəmiyyətin o məişət vəziyyətində ortaya salır. Yəni, həm dil məsələsi var, həm xalqın sosial vəziyyəti var. Hələ bir məsələ var, indi yadıma düşdü. Heç bu barədə siz deyəndə düşünməmişdim. Bu möcüz Rıza Şah Pəhləviyə öz ailə vəziyyətinin ağırlığı haqqında məktub yazır. Məktubu Azərbaycanca yazır. Bunu çağırırlar, qəbul edirlər. Rıza Şah Pəhləvi çox namərkəsinə fars dilində üzüm tutur möcüzə. Əvvəl fars dilində yaxşı idim, indi biraz işlətmirik deyə zəifləyib. Elə bilirəm, səhvim olmaz. Deyir ki, mən Torkenə midanəm. Mərətov işçə pəndari. Deyir, mən türkçə bilmirəm. Yəni, bu hörməsiz olan bir dildə niyə mənə məktub yazmışsan? Öz dilinə. Milliyyətçi Azərbaycanlı olan Rıza Şah bu dərəcədə hörmətsizcəsinə yanaşır. Və sizdən üzr istəyərək bir haşiyə çıxım. 19-cu əsrdə Cənubi Azərbaycanda 5 ya 6 padşah dəyişir, hamısı milliyyətçi Azərbaycanlıdır. Azərbaycanlıların o vaxt sayı da çox idi. Və çox qabiliyyətli, yəni rəhbərlik qabiliyyəti olan, idarəçilik qabiliyyəti olan insanlar çox idi. Eyni zamanda imkanlılar. Bilirsiniz ki, bu imkanlar bu tərəfə daha çox əl aparırdı o vaxtı, yəni idarə etməyə. Bax, yadıma düşür Nəsrəddin Şah, bilirsiniz, Nəsrəddin Şah, Əhməd Şah, ona Mirzəli Möcüz bir qüssə və qəm deyirdi. İndi o məsələ mən qayıdaram, vaxt olsa, imkan olsa. Sonra Qacarilər, sonra Rıza Şah Pəhləvi. Bunların biri, çox üzr istəyərək deyirəm, yəni ola bilər ki, qeyri-normal bir ifadədir, namərkəsinə, bunlardan biri Azərbaycan dilini dövlət dili eləmədi. Əllərində idi, imkan əllərində idi. Çünki ölkənin başçısı. Bəli, ölkənin başçısı. Amma 20-ci əsrin əvvəllərində hakimiyyət farsların əlinə keçir, da ondan sonraki vəziyyətlər gəlir Səttarxan inqilabı, qanı boyanır, xiyabani hərəkatı öldürülür, pişəvəri filan. 79-da biraz islahatlar oldu, o da o dərəcədə güclü islahatlar olmadı, yenə xalq o vəziyyətdə idi. Yaxşı deyildi Cənubi Azərbaycanlıların sosial vəziyyəti ümumiyyətlə yaxşı olmayıb, indi də yaxşı deyil. Bu zəlzəli haqqı hesabında gördünüz, axırıncı siyasi hadisələrdən də xəbəriniz var. Sakibə xanım, şəbhüslərinin adı həm də öz dövründə qız məktəbini açan bir şəxs kimi, bir təhsilə önəm verən bir şəxs kimi tarixə düşüb. Bu barədə zəhmət olmasa? Ümumiyyətlə, nəinki Cənubi Azərbaycanda, Şimali Azərbaycanda bilirsiniz ki, qız məktəbləri az olubdur.
Bu ilk dəfə səhv eləmirəmsə bizdə Hacı Zeynabdin Tağıyev açdı məktəbi. Bu bunun təsiri ilə olan bir şey idi. Ümumiyyətlə qadınların, qızların təsirinə mövcud çox yer ayrır. Yaradıcılığında da var. Qadın azadlığı ümumiyyətlə ayrıca bir mövzudur. Bir qırmızı xətti onun yaradıcılığında. Qadın azadlığı uğrunda mübarizə, qadınların təsirə cəlb olması. Bayaq mən nümunə dedim. Rus qadınlarının təsiri ilə müqayisə edirik öz xalqının təsirini, elmini. Və qızlar məktəbini açmağa çox mübarizə aparır. Əvvəl bacarmır, amma ömrünün son illəri də 32-ci il, 1932-ci il ona 34-də dünyasını dəyişir. Qız məktəbini açır və onların o təsirinə biraz maddi kömək eləməyə də çalışır. Amma onun imkanı o dərəcədə də çox döyüldü. Hökumət deyəndə o vaxt ki, belədiyələr tərəfindən, çünki əsas hökumət otururdu Tehranda. Şəbislərdə açır. Bu Tehranda çox Azərbaycana büdcə ayırmırdılar. Cənubi Azərbaycan öz torpağına görə çox məhsuldar olub. Faydalı qazıntılar da çox olub. Bütün imkanı hamısını çəkib aparıblar Tehran tərəfə, Farslar tərəfə. Nətər ki, 70 il bizim imkanımız, varımız, dövlətimiz getdi. Cənubi Azərbaycanda hamısı Farslara verildi, Cənubi Azərbaycanlıların imkanı. Kömək olmurdu. Bu, Şahrutda da belə oldu. Möcüz bu işinə məşğul oldu. Nəyə görə deyim, axır vaxtlar onun imkanı çox pisləşir. Düzdür, ikili münasibət var. Bəziləri deyir, Möcüz yaxşı dolanıb. İstanbulda işlədiyi müddətdə biraz orta səviyyəli dolanıblar. Amma onlar qatı ticarətçi olmayıb, imkanlı ticarətçi olmayıblar. İkili fikir var. Nətər ki, Mirzə Rəhbər Sabir haqqında deyirlər ki, bunun sabun pişirməsi olubdu, imkanı olubdu. Amma Sovet hökuməti onu proletar şairi kimi, imkansız fəhlə ailəsi kimi qələmə verir. İndi bunu dəqiq faktlarla gərək ortaya qoyasın. Bu məsələni ortaya Sabirin də orada o dərəcədə imkanı olsaydı Bakı məktəblərinə gəlməzdi. Novxanı da azadda bilirsiniz, gəldi, dərs idi. Güclü pul olsaydı, əvvəldən özü müalicə elətdirə bilərdi. Cəlil Məhməd Quzay da apardı Tiflisdə, biraz bilirsiniz ki, müalicə elətdirdi. Orada məktəb işi ilə məşğul olur. Amma daha çox nəticə əldə edə bilmir. Çünki həm ömrünün son illəri idi, xəstələnmişdi. Biz bilmirəm, yezinə deyirik. Onlar o tərzə bir qohumlarının yanına gedir. O ona kömək eləyir. Biraz dolanışıqlarını dəstəkləyir. Orada da yenə bu qızların məktəbə cəlb olunması ilə məşğul olur. Amma ömrü buna vəfa vermir. 1934-də bilirsiniz ki, Şahrutda dünyasını dəyişir. Amma bunu sonradan qəbrini gətirir dostları, iki nəfər dostu gizlincə şəbislərə. Çünki Möcüzün siyasi mövqeyinə görə, onun dilə münasibətdə, fərqli dünya görüşünə görə Möcüzü çox sıxırlar və ölümündən sonra da onu sıxırlar. Seyid Cəfər Pişəvəri dövründə biraz bəraət verilir, onun yazıları, əsərləri çap olur. Birisi ki, şifahiş həkildə bu yayılmışdır. Sağ ikən onun əsərləri çap olunmuyor. Bəli, bəli, sağkən çap olunmur, amma sonradan Seyid Cəfər Pişəvəri dövründə ki, milli hökumət yarandı, onda onun əsərləri çap olunur. Sonra amma Pişəvəri hökuməti dağılandan sonra bir çoxlarının əsərləri yandırılır, Möcüzün də həmən o külliyyatını yandırılır, amma əldə olanlar gizli şəkildə inqilabçılar tərəfindən saxlanılarlar qalır, sonra onun əsasında həmi Bakıda, həmi İstanbulda, həmi Təbrizdə Möcüzün kitabları nəşr olur. Onun toplu şiir kitabı var, o məndə də var. Ən yaxşı şiirləri, əsərləri orada toplanıb Möcüzə. Ən çox hansı mövzulara, bayaq toxunduz o mövzulara, istərdim bundan biraz da ətraflı danışaq. Mirzəli Möcüzün, bilmirəm siz, Mirzəli Möcüzün bayaqları sizdən söhbət elədi, tədqiq ilə bağlı məsələlərə toxunarsınız ya yox. Yəni, mən ona birbaşa tədqiqatı ilə, Möcüzün tədqiqi ilə bağlı. Çünki bir neçə dəfə çox yox, Möcüzün yaradıcılığının mövzu dairəsi, məsələsi tədqiqatı cəlb olur. İstəsəniz imkan varsa, mən buna münasibətimi bildirim. 1954-cü ildə Lətfə Ömərova Mirzəli Möcüzün həyatı yaradıcılığı mövzusunda dissertasiya müdafiə edir. O vaxtı həcm də az tələb olunurdu. 78 səhifəlik bir kitab deməyim, bir kitabşa şəkilində nəşr olunur. 78, yox, 54-də müdafiə edir, 58-də nəşr olur. Burada onun mövzu dairəsi biraz təhlilə cəlb olunur. Qadın azadlığı məsələsi, vətənpərvərlik mövzusu və s. Sonra bundan, deməli, 82-ci il, neçə il sonra eləyir? 28 il Fərman Xəlilov,
O, Naxçıvanda yaşayan bir möcü sədqaçısıdır. Dəfələrlə ona ədəbi əlaqəmiz olubdur. Möcüzün yaracılığına bağlı, həyat yaracılığına bağlı dissertasiya yazır, müdafiə edir. Burada da o məsələyə biraz toxunulur, geniş şəkildə tədqiq olunmur. Bu sənətkarlıq məsələlərinə də baxır. Dil-üslub xüsusiyyətlərinə baxmır. Metodda dil-üslub xüsusiyyəti, milli mentalitet baxımından təhlili o mənim monoqrafiyamda 2000-ci illərdən sonra geniş şəkildə bir qədər iri həcmdə işlənir möcüzün yaradıcılığı. Möcüzün mövzu dairəsi əsasən bayaq dediniz qadın azadlığı, vətən mövzusu, vətənpərvərlik, sonra beynəlxalq irticaçılara qarşı mübarizə, daxili imkanlılara, şovinistlərə, həm fars şovinistlərinə, həm bəylərə, xanlara qarşı mübarizə, ana dili məsələsi, din xadimlərinə, yəni din pərdəsi altında xalqı soran, qan soran özə onlar adlandırır möcüz, onlara qarşı tutaq mübarizə, bayaq dil məsələsi dedik. Dil problem olaraq ciddi şəkildə qoyulur. Bir də vətən həsrəti var. Vətən həsrəti var. Buna da toxunaq. Vətən həsrəti, bilirsiniz, qürbət mövzusu. Yəni, bayaq dediyim ki, möcüz yaracılığında bir xətt olaraq keçir. Ümumiyyətlə, belə düşünürsən ki, elə Azərbaycanın özündə də bir də görürsən, xaricə gedirlər, işləməyə gedirlər. İndi bəziləri təhsil dalınca, elm dalınca gedir, amma çox vaxt bu maddiyyat baxımından da ailələrin sosial vəziyyəti ilə bağlı olur. Cənubi Azərbaycanda, xüsusən Şəbistər qəsəbəsində o ailə yox idi ki, oradan ən azı bir nəfər, iki nəfər başqa ölkələrdə, başqa şəhərlərdə yaşayıb evlərinə çörək pulu göndərməsinlər. Yəni, qürbət mövzusu, yəni ailə özlərinin qürbətdə olması, başqa ölkədə olması, bunların bir-birinə həsrət qalması çox çətin idi. Orada hər ailədə bu problem var idi. Möcüz bu məsələlərə dəfələrlə qayıdır. Onun ömrün son illərində yazdığı məktublaşma əsəri var. Sonra əmisi qızına yazdığı epistolar janrda əsərləri var. Və onun qürbət motivləri, mövzusunda şiirləri var. Deyir, bax, yadıma salım. Deyir, əhli qürbətdir bilirsən bu şəbüslərlə tamam. Gedirik ta gətirək külfətə bir loğma təam. Onu da siz alırsınız. Onu da siz alırsınız zor ilə. Ey əhli zülam, verirsiniz əlniyə, kirşana, hənaya, rəngə. Yəni, bizim qazandığımız bir tikə çörək pulunu arası əlimizdən imkanlılar. Axı, vergi, maliyyət qoyurdular cəmatın üzərinə. Öz xanımlarınızı əlniyə, kirşana verirsiniz. Hansı ki, bizim uşağımız acından ölür. Yaman çörək üçbatından. Acından ölür. Qürbət mövzusunda çox şiirləri var. Yadıma düşsəm, kim görəsən qürbəti icad edib, hər kim edib, mən kimi bimar ola. Tərki vətən eləmənin bahisi olsa gərək zülmü tələbkar ola. Yəni, bu məsələni götürmürdü, qəbul eləmirdi ki, əgər vətəndə iş yerləri olsa, vətən daşının, soy daşının torpaq sayısı olsa, heç ailəsini dolandırmaq üçün əcnəbi ölkələrə getməz və onlar bir-birə həsrət yaşamazlar. Hətta eləsi olurdu, elə getdiyi ölkədə ölürdü, ailə üzvlərini görmədən həyatlarını bu şəkildə davam elətdirirdilər. Qürbət mövzusu çox ağır bir mövzudur və bu dəqiqədə Cənubi Azərbaycan xalqı üçün bu, prioritet bir mövzudur. Ədəbiyyatda bir çox yazıcı və şairlərin əsərlərində öz əksini tapıb. Sakibə xanım, biz bayaq dedik ki, onun sağlığında əsərləri çap olunmuyub, amma belə fakt var ki, iki şeiri, yalnız sağlığında iki şeiri Molla Nəsrəddin jurnalında, yəni o vaxt ki, Molla Nəsrəddin artıq Güney Azərbaycanda nəşr olunurdu, o vaxtı iki şeiri orada çap olunub. Bundan danışın, zəhmət olmasın. Mən bir söz deyim sizə, biz bilirik ki, Molla Nəsrəddin jurnalı 25 il ayrı-ayrı fasilələrlə nəşr olunub. Əvvəl Tiflisdə nəşr oldu, sonra gətdi Təbrizə 1921-ci ildə. Sonra Nərimanov Bakıya gətirdi, söhbət elədi Cəlil Məhməd Quluzadə ilə Təbrizdən Bakıya gətirdi. Çünki o jurnalın nəşri üçün Təbrizdə onların müəyyən bir mühiti yox idi, sosial şəraiti yox idi. Nərimanov onun üçün Şimala gətirdi onu. 1921-də Cəlil Məhməd Quluzadə jurnalı aparır Təbrizə. Çünki Təbrizdə bizim Azərbaycanın doğma şəhərlərindən biri idi. O Azərbaycanlara bir növ sığındı. Tiflisdə onu çox sıxdılar axır vaxtlar. Allahsız adlandırırlar jurnalı da.
O vaxtı gəlin özünə də təzyiqlə çox oldu. Onu sabit şünaslar daha yaxşı bilirlər. Biz də o işin içində olduğumuza görə məlumatımız var. Yəni 20-ci əsr mənim üçün doğma bir dövrdür. 20-ci əsr Azərbaycan ədəbiyyatı. Ve o vaxtı Cəlil gəldi Təbrizə. Təbrizdə bir il nəşr oldu. Çox qalmadı. 1921-ci ildə. O vaxt Ərdəbildə, Cənubi Azərbaycanın digər şəhərlərindən çoxlu qələm sahibləri gəldilər, jurnalın ətrafında toplaşdılar. Bundan Möcüzün də xəbəri oldu. Çünki Möcüz göz açıq bir adam idi. Özü də yazırdı, yaradırdı. Qələm sahibi idi. Şeirləri oxunaqlı idi. Satirik olduğu üçün də cəmaat üçün çox maraqlı idi. Hələ ona qarşı çox böyük təqiblər də var idi. O, Molla Nəcəddin jurnalını tanıyırdı. Onu da deyim ki, Möcüzü Cənubi Azərbaycanın Sabiri adlandırırlar. Sabir tərzə yazırdı. Biraz nisbi üslub fərqləri var. Qəzər janrının onun tərəfindən yazılmasında, məsələn, standart qəzər forması biraz gözlənilmiş. Misraların sayına görə, hecaların sayına görə bəzi fərqlilikləri var. Bu da Möcüzün məncə təhsili ilə bağlı və yaxud da ki, həmən şeir janrının xarakter xüsusiyyətləri barədə əlində bir nəzəri məlumatın olmaması ilə bağlı ola bilərdi. Bu, belə fikirlər mövcuddur. O vaxtı Möcüz iki şiirini, bir Olsun Gərək, bir də Şəbüstər Hamamları. İki şiirini gəlir Molla Nəsrəddin jurnalında nəşr etdirir. Amma Molla Nəsrəddin çox üzr istəyirəm. Həmən jurnalda kimlə görüşdü, necə, nə şəkildə görüşdü haqqında əlimizdə fakt yoxdur. Amma məsələn, onun həyatı haqqında bir fakt bayaq yadımdan çıxdı, sizdən çox üzr istəyirəm. Yadıma indi düşdü. Şahrutda dünyasını dəyişdi 1934-də. 1967-ci ildə Şahrut Bələdiyyəsi belə qərar verir ki, həmən köhnə qəbirsanlıq parka çevrilsin. Kürüyürlər, o vaxt Möcüzün iki dostu onun gizlincə qəbrini götürüb gətirilir şəbislərdə gizlincə dəfn edirlər. Amma sonradan o bərayətdən deyim də pişəvəri hərəkatının tərəfdaşları artıq özə çıxandan sonra 50-ci illərdən sonra bunu deməli 67-də olur. Bunların çoxu gizlənir 70-ci illərə qədər. Bunlar yaşayanlar 79-da daha çox üzə çıxırlar o islahatlardan sonra. Bax, bunun dostları da ilin dəqiq bilmirəm. Onu gətirirlər, dəfn edirlər şəbislərdə, sonra üzə çıxardırlar. İndi bəllidir mi yeri qəbrinin? İndi dəqiqdir, bəli, ziyarət olunur. Ziyarət olunur. Özü Möcüz özü bilirsiniz, biraz insan sonradan bəzən yaddaşı təzələnir. Şeyx Mahmud Şəbistəri bilirsiniz ki, Cənubi Azərbaycanın nəhəng filosoflarındandır. Onun Gülşəni Raz əsəri məşhurdur dünyada. Onun qəbrində bir ziyarətgahlara bir növ məlumat verirmiş Möcüz axır vaxtlar. Ki gəlir də Şeyh Mahmud Şəbistərinin qəbrini ziyarət edirlər, onlara məlumatlar verirmiş. Yəni, bizim indi bu Şirvanşahlarda, Qız Qalasında filandakı gəlirlər, məlumat verirlər xaricdən gələnlərə. Bax, o işlə məşğul olub, onun evində çörək aparıb. Aha, anladım. İndi başa düşdüm, necə məlumat verirlər. Kimdir Şeyh Mahmud Şəbistəri? Gələn turistlərə, bəli, turistlərə. Elə öz vətəndaşına da kim gəlsə, Şeyh Mahmud Şəbistəri haqqında, onun əsərləri haqqında. Mahmud Şəbistəri çox məşhur bir şəxs olubdur. İndi dünyada tanınan bir şəxsdir Şeyh Mahmud Şəbistəri. Möcüz orada işləyibdir. Yəni, bir iş yeri kimi. Yəni. Biz danışdıq Molla Nəsrəddin jurnalından. Mən istərdim ki, Molla Nəsrəddin jurnalının o bir illik fəaliyyətinin güneyə təsirindən söhbət eləyəsiniz. Düzdür, az olsa toxundunuz o məsələ ki, o qələm əhli yığışıb, yəni həmin redaksiyaya gəldilər, fəaliyyət göstərdilər. Amma bunun bir xalqa, onun inkişafına, o tənqidlərin nəticələri olaraq necə təsir etməyindən də? Siz bilirsiniz ki, Molla Nəsrəddin satirik jurnaldır. Bu jurnal özü gələndə öz bəyanını elədi ki, ey mənim bacılarım, qardaşlarım, mənim məqsədim budur. Niyə gəlmişəm? Hələ o sözlər də biraz köbut şəkildə Cəlil Məhəmməd Quluzadə müraciətində verir. Jurnalın birinci nömrəsindəki o şəkil yadımızdadır. Yatmışları oyatmaq üçün gəldik, cəhaləti ləğv eləmək üçün gəldik.
cəmaatı maarifləndirmək üçün gəldik. Mən biraz mədəni şəkildə deyirəm. Cəlil Məmmədqızadə öz müraciətini sırf sadə xalq dilində yazmışdı. Bu jurnal da uzun illər öz işini gördü. Əlbəttə onun ətrafında çoxları var idi. Əli Razi, Əli Qulu Qəmkisar, tutaq ki, Əbdürrəhim bəy Akverziyev də orada olmuşdu. Cəlildir, Sabir gəldi, redaksiya ilə əlaqə saxladım və s. Və bu jurnal çox yayılırdı. Çox oxunurdu. Çünki xalqın dilində yayılırdı, yazılmışdı. Üstəlik də yazıcı və şairlər kinayə yolu ilə xalqın həyatında olan çaşmazlıqları xalqa çatdırırlar. Yadınızdadır. Mirzə Rəhbər Sabirə nə qədər hücumlar oldu. Cəlilə bir o dərəcədə sonradan yarandı. Amma Sabirə əvvəldən güclü hücumlar oldu Şamaxıda. Aşirvanlı şiirində o geniş şəkildə bunu əks elətdirir. İlə Mirzə Əli Möcüz də sizə mən neynəmişəm, aşəbüstərli dadaşlar, sizə mən neynəmişəm, belə bir şeir yazır. Orada da elə möcüzə hücum eləyirlər ki, siz bizim xalqımızın, belə xalqın həyatında olan hücum eləyirlər ki, nə varsa, niyə cəmaatın gözü önündə yazırsan, açıq şəkildə deyirsən. Kinayə yolu ilə xalqın həyatında olan çaşmazlıqları əks elətdirirdilər. Sabir də deyirdi ki, niyə bəs böylə bərəldirsən aqari gözünü, yoxsa bu aynədə əyri görürsən özünü. İlə həmən məsələ möcüzdə də o şəkildə idi. Cəlil cənuba gələndə özü bölgə-bölgə gəzir. Cənubi Azərbaycan şəhərlərinin əksəriyyətində olur. Orada olan qələm sahiblərini, həm satirə tərzində üslubunda yazanları, həm digər üslubda yazanları çalışır ki, redaksiyaya cəlb eləsin. Bu məsələ Cənubi Azərbaycanda geniş şəkildə 41-46-cı illərdə oldu. O ki, böyük bir heyət getdi Cənubi Azərbaycana. Orada Mirzə İbrahimov da var idi, Qular Məmmətli və s. o məsələləri görür, sizin vaxtınızı almayın. Mən onu geniş şəkildə monoqrafiyamda işləmişəm. 427 səhifəlik bir monoqrafiyada orada geniş şəkildə işləmişəm. Burada Cəlil Məmmədqızadə redaksiyaya cəlb eləyir gəncləri. Nətər deyim, qələmi olan, yazmaq bacarığı olan gəncləri cəmaatla görüşür, cəmaatın ehtiyacları ilə, problemləri ilə tanış olur. Azərbaycan xalqının sosial vəziyyətini tamamilə öyrənir. Məsələn, Tiflis ədəbi mühiti bir ayrı idi. Çünki orada bir qədər müasirlik var idi. Dünya görüş Cənubi Azərbaycana nisbətən daha çox idi. Amma buradakı vəziyyətin ağırlığını görür. Və bunu da jurnalın səhifəsində özə əks elətdirir. Siz bilirsiniz ki, həmin jurnalda təkcə bədii nümunələr nəşr olunmurdu. Müxtəlif elanlar verilirdi, müxtəlif məlumatlar verilirdi, imkansızlara dəstək olurdu, xəstələrə dəstək olurdu. Sonra yazı qabiliyyəti olan şəxslər jurnal redaksiya heyətinə dəvət olunurdu. Yəni, Cəlil Məmmədqızadə çox ciddi şəkildə işlədir. Nətər Tiflisdə elə ciddi yanaşmışdı bu məsələyə. Eyni zamanda öz ətrafına toplaşanların özünün şəxsi səhhəti və sosial vəziyyəti ilə də ciddi maraqlanırdı. Özü humanist adam olub. Siz bilirsiniz, elə Mirzə Rəhbər Sabirin müalicə olunmasında Həmidə xanımın Cəlil Məmmədqızadənin nə dərəcədə rolu olubdu. Cənubi Azərbaycanda da o şəkildə məşğul olur. Amma sizə bir söz deyim mən. Həmin dövrdə Cənubi Azərbaycanda o dərəcədə inqilabi demokratik ideyalar nətər deyimsə formalaşmamışdı. Əvvəl bilirsiniz ki, onların ədəbiyyatında marifçi realizm üstünü təşkil edirdi. Sonradan bu tənqidi realizmə çevrildi və tənqidi realizmin banisi elə möcüz oldu. Deməli, Cənubi Azərbaycanda tənqidi realizmi yaradan şəxs Mirzə Əli möcüz olub. Bu da nəyin təsirlə oldu? 1957-ci ilə Rus inqilabı, İranda inqilabı dalğaları genişləndirdi. Bilirsən, fikir gedir, gəlir, sonradan yadıma düşür. Dalğaları genişləndirdi və bunun təsiri ilə möcüz öz yaradıcılıq pafosunu, əhatə dairəsini artırdı, genişləndirdi. Mövzu dairəsi genişləndi. Artıq möcüz əvvəlki möcüz deyildi. Möcüz artıq sinə gəlirdi bəylərə, xanlara qarşı. Möcüz sinə gəlirdi hətta xarici imperialistlərə qarşı. Durmuşam Səddi İskəndər tək, gəlin meydanıma. Bax, belə şey, nə deyirlər? Özü onları döyüşə çağırırdı, onları mübarizəyə çağırırdı. O ki, Cəfər Cabbarın əsərində var, Sevil əsərində, Sevil özünə əl alandan sonra ki, o qadını kişiyə çağırır, qoş döyüşünə qoşlayanlar. Yadıma düşdü, elə bir şey var idi orada, qoş döyüşünə qoşlayanlar. Bax, burada həmən bir məsələ var. Möcüz çox ciddi şəkildə formalaşır. Özü də inkişafı da o, təkamülü, təfəkkürün təkamülünü deyirəm. Çox sürətli gedirdi. Möcüz 20-ci əsrin 30 ilini xalqın yaşayış orunda,
harici imperiyalara karşı mübarizə uğrunda, sonra ana dili uğrunda. Ömrünü bu 30 ilin ona sərf edib. Çox məsələlər var. Ümumiyyətlə, Azərbaycan xalqının gündəlik həyat tərziyindən yaşayıb bu adam. Siyasi mühiti dərindən mənimsəyib. Baxmayaraq ki, bu adamın təhsili, ali təhsili olmayıbdır. Bir ali təhsildən də ziyadə bu adamın əmək olubdur. Cənubi Azərbaycan həm xalqının həyatında, həm ədəbiyyatının inkişafında. Cənubi Azərbaycan satirasının inkişafı eləyib. Yüksək səviyyə çatmasında Mirzə Əli Möcüzün çox yüksək səviyyədə, yüksək faizlə rolu var. Çox maraqlıdır ki, bayaq dedik, onun sağlığında heç bir əsəri, yəni o iki şiirini çıxmaq şərti ilə çap olunmayıb, amma bütün xalq onun şiirini əzbər bilirdi. Yəni bu da onun yəqin ki, həm ana dilində, o xalqın dilinə yaxın bir dildə yazmağı, həm də o xalqın ruhundan, onun problemindən xəbərdar olmağından. Sizə mən bir söz deyim. Möcüz öz xalqını sevirdi. Bu imkanlara qarşı amma tək qalmışdı. Niyə tək qalmışdı? Qorxurdu cəmaat. Hampa gəlirdi, bəy gəlirdi, han gəlirdi, həmən dəqiqə cəmaatın qapısını kəsirdi, vergini, maliyyəti artırırdı. Çox işlədirdi cəmaatı, hamısının əlindən alırdı, elə olurdu ki, buğda cəmaatın bir qışını verdik, öz əməyi ilə, əkdiyi buğda onların bir qışda olanışlarını təmin eləmirdi. Möcüz də bunlara qarşı mübarizə apardıqca onlar daha çox üzr istəyirəm, ifadə düzgün deyil, ictimai mühit üçün həyatsızlaşırdılar. Daha çox sıxırdılar, xalqı sıxırdılar, məngənə də saxlayırdılar. Xüsusən də Cənubi Azərbaycan xalqı həmişə diqqətdən kənarda qalırdı, medeniyyətin inkişafından kənarda qalırdı, təhsilin inkişafından kənarda qalırdı, iqtisadiyyatın inkişafından kənarda qalırdı, büdcə bölünürdü Tehranda. Farslara daha çox gedirdi, Azərbaycanlara öz büdcəsindən çox az bir qism yaşayış üçün, iqtisadiyyatın inkişafı üçün, təməl ehtiyac üçün az ayrılırdı. Bu da xalqın vəziyyətini pisləşdirdi. Möcüzlə bu məsələləri əks elətdirdiyinə görə möcüzü sıxırdılar. Möcüzlə daha irəli gedəndə xalqı sıxırdılar. Vəziyyət bax belə idi. Sonuncu sualımı verirəm. Mənbələrdə göstərilir ki, Şəbüstəri vərəm xəstəliyindən vəfat edib. Bu doğrudan mı belədir? Sizə mən bir söz deyim. Möcüz haqqında çox yerlərdə mənbələrə baxmışıq. Fərman xəyat, deyirəm, Lətfə Əmərova ilk dəfə olaraq onun haqqında bir kitab çıxartdı. Sonra Fərman Xəlilov 82-də kitab çıxartdı. Sonra mən geniş şəkildə monografiya, elmi monografiya işlədim. O Lahuti var idi, o dövrü daha dərindən bilirdi. Bu İran cəmiyyəti var idi Azərbaycanda, orada işləyirdi. İndi bilmirəm, yaşayır, o vaxt yaşlanmışdı, mən 20 il əvvəl onunla görüşəndə. İndi bilmirəm, əgər yaşayıbsa, Allah yaşayırsa uzun ömürlər versin. O vaxtı o möcüzün soğuq dəymə xəstəliyindən, indi soğuq dəyməni bəlkə vərəmə çeviriblər, belə söz deyirlər. O vərəm kəlməsini mən oxuduğum mənbələrdə görməmişəm. Ona görə də heç bir şey deyə bilmərəm. İndi bu soğuq dəymənin kökü o tərəfə də gedə bilər. Çox şeylər deyirlər. Yəni, görürsünüz, möcüzün yaşayış haqqında bəziləri deyir ki, ticarət işinə məşğul olub, donanışa yaxşı olub. Əksər mənbələr deyir ki, ailə vəziyyətləri yaxşı olmayıb. Sabirə də münasibətdə o şəkildə olub, amma Sabir də həqiqətən Üzü qara ciyərim şeirini yazmışdı, bildi ki, Sabir nədən öldü. Burada fakt var. Bir də Cəlil Məhəmməd Quluzadə Monanəsədin jurnalında bu haqqında elanzat vermişdi. Amma möcüzdə bu elanzat yoxdur. Ona görə də dəqiq bir fakt ortaya qoya bilmirik. Çox təşəkkür edirəm. Verilişimiz artıq sona yaxınlaşır. Var olun, çox dəyərli faktlar təqdim elədiniz. Təşəkkür edirəm, sağ olun. Zəhmət çəkibsiniz, çağırıbsınız, hörmət qoyubsınız, çox sağ olun. Siz sağ olun. Bizim borcumuzdur Azərbaycan xalqının tarixi ilə, ədəbiyyatı ilə məşğul olmaq, olmayanları üzə çıxartmaq, qiymətləndirmək, dəyərləndirmək deyil. Bir xalqın tarixini, ədəbiyyatını və dilini bilməsən, onun vətəndaşı kimi özünü hiss eləyə bilmərsən. Yəni, belə bir məsələ var. Yaxşı ki, varsınız ki, biz də sizin vasitənizlə bunları öyrənirik. Təşəkkür edirəm. Dəyərli tamaşaçılar, daha bir verilişimizin sonuna gəlib çatdıq. Quzeydən Güneyə sevgilərlə sizinlə sağollaşırıq. Özünüzə yaxşı baxın.